çek. Heyelan bölgünden sakin ol. Bütün heyelan toplamı mertekasına yürüksün. Olur. Uzak girin. Bu ne? Uzak girin şu an bir daha. Yani pançayım, ne bu? Xəzər dənizində güclü partlayış baş verib. Yanğın şəhərin müxtəlif ərazilərindən görüntülənib. Video görüntülər sosial şəbəkələrdə paylaşılıb. Partlayışın Ümid qaz yatağında baş verdiyi iddia olunur. Məsələ ilə bağlı SOCAR açıqlama verib. SOCAR'ın birbaşa nəzarətində olan dəniz platformalarında və sənaye obyektlərində hər hansı qəza baş verməyib. İş normal rejimdə davam edir. Ələt istiqamətində dənizdə müşahidə olunan partlayışla əlaqədar ilkin ehtimalımız palçıq vulkanının püskürməsidir deyə açıqlamada bildirilir. Neft partladı. Vanlı bura gələcək, sən danışsan. Onun vanlısı buranı vuracaq. O boyda şeyin vurmaya bilməz. Ne partir ya la? Ay, o da bir şey yok.